Ermənistan bu səbəbdən diz çökəcək. Bugün Ermənistanda qiymət artımı yalnız vergi və tarif yükünün artması ilə şərtlənmir. Onlara idxaldan irəli gələn güclü inflyasiya və dramın devalvasiyası da əlavə olunmalıdır. Ermənistanı müharibədəki məğlubiyyət və ya pandemiyanın zərbələri deyil, ölkə iqtisadiyyatının dağılması diz çökdürəcək. Bu barədə Ermənistanın iqtisadi şərhçisi Akop Köçəryan qeyd edib. Ermənistanda son aylarda yalnız ərzaq qiymətləri 10% artıb. Bununla yanaşı, əhalinin gəlirləri demək olar ki, dəyişməyib. Bu, təkcə bu ilə aid deyil. Hazır ki, kritik vəziyyət 3 ilin nəticəsində əmələ gəlib. Ermənistan iqtisadiyyatı pandemiya, müharibə və siyasi sahədə baş verən qarışıqlıqlardan sonra dözməyərək çox tez bir zamanda dağılacaq deyə erməni ekspert qeyd edib.